müqəddəs adına qurban, gözəl əllərinin dadına qurban, isti qucağının oduna qurban, qəlbimlə bərabər dönən ana. Sən mənim həyatımı dayaqsan, sevginlə öyrətdin mənə mərhəməti və səbri. Sənin hər gülüşün ruhuma işıq saçır, sənin varlığın dünyamı tamamlayır. Həyatımın mənası, aynatsan sən ana, mənə həyat bəxş edib, böyütdün yana-yana. Baharla qoşa gəlib, anaların bayramı, onu cüzlər, səşlər, təbrik edir hamı. Ana mənə layla çal, nərmədir həzin-həzin, ana ilə gül ki sən, bu dünya firkələşsin. Daim səni şad görüm, qəm silinsin gözümdən, ana bir də qəhqəh çək, yer kürəsi titrəsin. Çox mübarək anacığım, bu sevimli bayramın, yüksəlmişsən əməklə, dillərdədir aslanın. Layla çaldın üspədək, beşiyimin başında, sən ömrümə mayaqsan, olsan neçə yaşında. Tumarlasan saçımı, ucalaram dağ kimi, böyüyəndə sən məni sevərsən uşaq kimi. Qəhrəmanlar anası, sevimli əziz qadın, bizim ana vətənlə qoşa çəkilir adı. Əziz ana, can ana, gözəl mehriban ana, böyütdükcə bizi sən, dən düşər saçlarına. Ay anacan, bu müqəddəs bayramın yüksəlmişsən əməklə, dillərdədir afsan. Ay mehriban anacan, bayramın da mübarək, yüksəlmişsən əməklə, dillərdədir afsanın. Layla çalın süpərək, beşiyimin başında, sən məni sevərsən, olsa neçə yaşında. Bu gün 8 martdır, bu gün sənin bayramın, təbrikini qəbul et, sənə candan yanarmış. Dünyanın ən gözəl varlığı anadır, ana. Əgər olmasaydı ana zəhməti, qazana bilməzdim heç bir hörməti. Onun ruzu ilə xoşalar halım, onun duası ilə gülərik qalsın. Allah qoşa gəlib, anaların bayramı. Ona cümlətçilərə təbrik edirik. Qadındır bizləri doğuran ana, qadındır hər kəsin başının tacı. Böyük məhəbbətlə yanaşar ona, ürəyi görməsin nə qəm, nə acı. Tumarlasan saçımı, ucalaram dağ kimi. Böyüsən də sevərsən, sən məni uşaq kimi. Əziz